Salam, değerli müəllimələr. Bugün biz Word-də çox maraqlı iki funksiyanı yerinə yetirəcəyik. Bunlardan biri dəvətnamənin hazırlanmasıdır. Digər isə təhsil ili qurtardığı zaman birinci rübdə, ikinci rübün sonunda belə bir dərsinin qurtarmasına bağlı təqdimatın hazırlanmasıdır. Çox asandır, həddindən artıq asandır bunu hazırlamaq və həm görüntü cəhətdən göz oxşayandır. Gəlin, biz indi yükləyək. Açılmasını gözləyirik. Fayl seçirik. Sadda funksiyasını vururuq. Daha sonra isə yenidən yarat funksiyasını vurmaqla bəli seçdik. Deməli, dəvətnamə yaratmaq üçün burada birinci yerdə yəni yaza bilərik ki, dəvət olunana və yaxud da ki, riyaziyyat gecəsi yazırıq burada. Və yazarkən mən indi E ilə yazıram və daha sonra hamısını bir yerdə qeyd edib Times New Roman şriftini seçib yazıları E hərfinə keçirmək lazımdır. Festival, yəni keçirilir. Biz burada məkanı yaza bilərik və yaxud da ki, harada keçirilir başqa bir yeri yazmaq olar. Bu hissədə yəni yeri yaza bilərik. Olsun Heydər Əliyev liseyi. Bu hissədə indi yazılar şriftə görə aralı düşür. Biz bunu indi düzəldəcəyik. Burada keçiriləcək yer yazırıq. Bu hissəni mən pozuram, ancaq siz yadda saxlayın ki, yəni əlavə edəcəksiniz ora nələri əlavə etməlisiniz. Bir dəqiqə. Nəyisə siləndə bayaq mən bu əməliyyatı qurdum, yəni yaddan çıxdı. Ümumilikdə fikir vermək lazımdır ki, şablon tam getməsin, çünki işləmək çox həssaslıq tələb edir. Yəni bir də görürsünüz, bu şəkildə vurub qeyd edib siləndə yazılan hamısı silinə bilər. Yəni kursoru yavaşca qoyub silmək, yalnız silinən yeri silmək lazımdır. Gördüyünüz kimi, yəni burada tarix yerində biz keçirəcək tarixi, burada saat tutaq ki 16:00, yeri Heydər Əliyev analizi. Burada balaca bir təsvirdir. Yəni ki, nə məqsədlə keçirilir və yaxud da gecədə nələr, riyaziyyat gecəsində nələr olacaq. Dəvətnamənin tarixini, saatını, gününü müəyyənləşdirib çox gözəl bir yəni dəvətnamə yaradıb biz bunu göndərə bilərik elektron poçt vasitəsilə dostlarımıza dəvət olunanlara. Mən vaxta qənaət məqsədilə yəni bunu artıq yaratmadım. Bir şey də yaratmağı sizə istəyirəm göstərim. Bu da təhsil ilinin yekunlaşması ilə bağlı yaradılan bir tədbirə dəvətdir. Baxın, belə bir başlıq formasıdır. Açılsın. Çox gözəldir. Yəni bu psikoloidir. Biz bunu yəni buraxılış ili təbii ki yazacağıq. Biz burada yəni bunu pozub buraxılış ili yazmalıyıq. Və yaxud da ki buraxılış gecəsi yazsaq daha məqsədə uyğun olar. Şriftlər üzərində işləməyi artıq demişəm. Yəni ki böyütmək, təbrik edirik. Hərfləri yazıb sonra tam üstünün roman şerifini seçmək lazımdır ki ə hərflərinə çevrilsin, bizim yəni hərflərimizlə yazılsın. Təbrik edirik sözünü vurduqdan sonra isə daha sonra isə biz aşağıdan gördüyümüz kimi buraxılış vaxtı yəni qeyd edə bilərik. Daha sonra arzu və istəklərimizi bildirib xoş arzularla və yaxud da ki uğurlar arzu edirik, ali məktəbə qəbul olmanızı arzu edirik. Belə bir cümlə ilə yəni yazıb yekunlaşdıra bilərik. Sonra isə biz bunu yaddaşa verib elektron poçt vasitəsi ilə dəvət olunanlara göndərə bilərik.
Bu günlərin biz iki dəvətnamə hazırladıq. Daha doğrusu hazırlama qaydasını öyrətdik. Siz hazırlayacaqsınız bunu inşallah. Bunlardan biri təhsil ilinin yekunlaşmasında buraxılış gecəsi ilə bağlı dəvətnamədir. Digəri isə istənilən bir gecənin, bir konsertin, bir ictimai tədbirin dəvəti üçün. Əgər siz dəvətnamələr hazırlamaq istəyirsinizsə, internetdə heç bir web alətlərindən istifadə etmədən Word-də sadə bir şəkildə başlıq sənədlərindən birini seçib, üzərində kiçik redaktə əməliyyatı aparmaqla bu dəvətnamələri hazırlaya bilərsiniz. Bugünkü dərsimiz burada yekunlaşır. Sizinlə Aytaç Rzayeva idi. Zamanınızı ayırdığınız üçün hər birinizə təşəkkür edirəm.